Bilirsiniz sizi aşkarlamaqda bizə kim kömək elədi? Bax, o vətəndaş. Yalan deyir, qəsdən eləyir, özü fikirləşib. Bütün günahlar ondadır. Hər şey əvvəldən özü fikirləşib. Tutun onu, bıraxın məni, bıraxın. Mənim günahım yoxdur. Məni hara aparırsınız? Günah ondadır. Şahid var. Uşaqlar işləyir. Yaxşı. Asfiksiya. Polietilen paketin üstündən iplə boğulub. Başqa nəsə məlum olub? Məlum deyəndə ki, vətəndaş təqribən 3 gündür ki ölüb. Daha dəqiq, yarandan sonra deyə bilərəm. Səndə nə var nə yox, İsmail? Qətlə yetirilmiş şəxs 1954-cü il təvəllüdlü Novruzov Rəcəb Kərimoğludur. Subay idi. Stolun üstündəkiləri nəzərə alsaq deyə bilərik ki, ölümündən əvvəl Novruzovun qonağı olub. Meydi kim tapıb? Qonşu arvad. Deyir, iki gün evin qabağından pişik səs gəlib. Baxıb görüb Novruzovun pişiyidi. Qapını döyüb, qapını heç kəs açmıyor. Ümumiyyətlə, arvadın dediyinə görə son vaxtlar Rəcəb Novruzovu qonşusu kimyaçı Eldar Tağıyevlə tez-tez görüb. Bunların arasında nə əlaqə olduğunu başa düşməyib. Arvad hardadır? Mətbəxtə. Deyə bilərsiniz, Eldar indi harda ola bilər? Bəlkə bağa gedib, arvadı ilə qızının yanına. Hə, bir də... Eldar gilə bir nəfər gəlmişdi. Hündür boy, samballı kişi idi. Barmağında da iri bir üzü. Zəngi bastı, amma cavab vermədilər. Bilmirəm, evdə heç kəs yox idi, ya özləri açmadılar qapını. Evi niyə boşaltmısan? Çünki bu evdə məni xatırladan heç bir şey qalmamalı idi. Sən yaxşı adamsan. Həssas. Amma mən belə adam deyiləm. Mən Kanadada yaşayıram. İşlərim yaxşıdır. Özümü yaxşı hiss eləyirəm. Əgər bacarsan, məni bağışla. Bir dənə bunu xırdala. Sən onu mütləq aparatdan keçirdi. Ay, so. İndi seyfi açırsan, bütün pulları verirsən mənə.
Salam. Salam. Dünən sinif yoldaşımı gördüm. Mənə iş təklif elədi. Dinamoda trener. Sabah Teymuru məktəbdən götürə bilərsən? Salam, xoş gördük. Salam. Həmid Zeynalov mənəm, İsmail Ələkbərov prokurorluğun müstəntiqidir. Çox üzr istəyirik ki, gecikdik. Buyurun, problem yoxdur, əyləşin. Biz vaxtınızı çox almayacağıq, bir-iki sual verib gedirik. Buyurun, buyurun, narahat olmayın. Həbib müəllim, siz Eldar Tağıyevi axırıncı dəfə nə vaxt görmüsünüz? Eldar Tağıyevi? Eldar Tağıyevi bir 7-8 il olar. Hə, 7-8 il. Necə ki? Məsələ burasındadır ki, Eldar Tağıyev itib. Necə anı itib? Siz bu barədə bir şey işitməmisiniz? Yox, əvvəllər əlaqə saxlayırdım. Amma son 7-8 il olar ki, onunla xəbərim yoxdur. Maraq dairələrimiz ayrıldı. Bizi Eldar'la bağlayan bütün işler keçmişdə qaldı. İnstitut? Daha doğrusu layihə. Ruta Geron. Mənim bu barədə çox danışmağa ixtiyarım yoxdur. Yox, narahat olmayın. Biz institutun direktoru ilə söhbət eləmişik bu barədə. Ruta Geron haqqında bizə danışıb. Həbib müəllim, Eldar Tağıyevin tezliyi tapdığını bilirdiniz? Afərin, afərin. Mən çox şadam. Yox, xəbərim yoxdur. Əgər siz institutun direktoru ilə görüşübsünüzsə, yəqin ki, layihənin məqsədini də bilirsiniz, hə? İqtisadi şpionaj. Hələ Sovet dövründən Eldar bu layihəni tamam başqa məqsədlərə görə davam elətdirirdi. O istəyirdi ki, bu yolla dünyanı alkoqalizmdən və narkomaniyadan xilas eləsin. İdealist. Niyə ki, məyər pis arzudur? Yox, gözəl arzudur, əlbəttə gözəl arzudur. Ancaq bilirsiniz, alkoqolla narkomaniya bir çox ölkələrdə milli gəlirin əsasını təşkil edir. İndi deyirsiniz, Eldar Tağıyevin ixtirası bütün bunlara mani ola bilər? Məyər bu gülməli deyil. Hə. Amma onun axırıncı sözlərində həqiqət var idi. Eldar Tağıyev bu ixtira ilə özünü ölümə məhkum eləyib. Deməli, biz onu öldürmək istəyənləri tapmalıyıq. Thank you.
Alo, Deli, eşidirim. Aleyküm selam. Telefonla danışır. Axı biz danışmıştık ki, sabah görüşək, Həmid müəllim. Nə vaxt deyirsiniz, baş üstə. Eşidirəm. Siz zəng vuranda onun üstə girirdi. Halı dəyişdi, qanı qaraldı. O sadə və zəng elədi ki, bəs sabah bağa getməyəcək. Bağlar hardadır? Noxandadır, sadə, elə-belə bir bağ. Sonra? Sonra elə bir şey olmayıb. Sonra da kişi maşından şəhərdə gəzdi. Dükana girdi, amma dükandan heç almadı. Açıq kafedə oturdu. Heç kimlə kontakta girməyib. Bir dənə kofi içib, bir dənə də qamburger yiyib. Zəng olub? Zəng katibəsinə zəng vurmuşdu. Soruşub mənə zəng eləyən olub, yoxsa olmayıb. O da cavab verib ki, yox. Bir-iki dənə zənglər olub, o da institut barəsində. Vəssalam. Vəssalam. Hə. Diqqətlə baxmısınız? Ştirlis deyil ki. Mən zəng eləyirəm bu adama. Bu minir maşına qaydır şəhərə. Qamburger yeməyə. İkinizdən də soruşuram, cavab verin, qamburger yeməyə, yoxsa dükanları, mağazalar veyillənməyə. Cavab verin! Axırıncı dəfə onun exchange-ə getməyindən də xəbərim olmayıb. Sonra işittim ki, orada problem yaranıb. O uşağın başı xəstə idi. Sonuncu dəfə yaralı-yaralı gəldi üstümə. Pul istədi məndən. Dedi, nə biləm, hansı xarici ölkəyə getmək istəyir. Vurdum ona. Belə. Adam ərdən fikirləşir ki, görəsən nədir bizi yaşadan? İstəklərimiz? Tağıyev dünyanı xilas eləmək istəyirdi. Dünya onu qəbul eləmədi. Öz qanunlarını dəyişmək istəmədi. Amma baba evin bugün keyfi kök idi ya. Beyimizdir. Kişəm əlli başı sevinirdi. Hə. Nə hə? Böyümüzdür də. Doğrudan? Doğrudan. Bax ha. Ciddi qızdır. Mən də ciddi oğlanam.